Mən sizə ördəkdən danışım. Mən bir cürə bu izah eləyim. Sözün ağzında qaldı. Ya, utdum artıq. Sizdən belə pas gözləyirəm. Top atasız. Topu sən atırsın adətən. Keçə ətdən xoşlanmıram Elmirə xanım. Yeməmişəm, heç marağında da döyüləm. Gəl yanıma. Neyini mi mən? Səninlə deyiləm, bu deyil, bu qız nana. Ölmüş nənə. Portağalı bir töv qoymadınız. Yox. Və verəcəyik sobaya. Yox, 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 yox. Mən dəli deyiləm, mən ağıllı insanım. Bugün saat 14:25 Space-də baş sponsor final yağları, xüsusi sponsor West Mətbəx və Məişət Avadanlıqları, sponsorlar Aura və final tamat pastası.